Salam əziz izləyicilər. Bir gün zabitlər bağında satışa çıxarılan klinika haqqında sizə məlumat verəcəm. Bakının mərkəzində zabitlər bağının arxasında ümumi sahəsi 160 metr kvadrat olan Kubçalı tam qaydada fəaliyyət göstərən stomatoloji klinika satılır. Klinika 2020-ci ilin dekabrın 1-dən bu günə kimi tam həkim heyəti ilə fəaliyyət göstərir. Burada həm uşaq, həm də böyüklər üçün tibbi xidmət göstərilir. Klinika 4 həkim otağı, 1 sterilizasiya, 1 mətbəx, 1 qarderobdan ibarətdir. Sənədlər tam qaydasındadır. Klinikanın fəaliyyət üçün nəzərdə tutulan bütün sənəd və lisensiya hazırdır. Səhiyyə Nazirliyinin tələblərinə tam cavab verir. Fəaliyyətlə bağlı lisensiya müddətsizdir. Klinikada ayrıca 25 kW-lıq 3 faza stabilizatorla işıqla təmin olunub. Qaz xətti çəkilib. Kombi sistemi mövcuddur. Hər bir texnika şərtləri qeyri-yaşayış sahəsi üçün çıxarış da mövcuddur. Havalandırma sistemi sırf tibbi müəssisələrdə olan standartlara uyğun inşa edilib. Klinikada təmirdə müasir tibbi standartlara cavab verən və yüksək keyfiyyətdə malik tikinti materiallardan istifadə olunub. Havalandırma sistemi və kondisioner AUX sistemi və geviz işıqlandırma sistemi ilə təchiz olunub. Klinikada istifadə olunan avadanlıqlar hər biri İtaliyadan xüsusi olaraq gətizdirilib. Dünyada məşhur olan komfort və innovativ həllər özündə birləşdirilən İtalyan brendi olan Stern Weber stomatoloji kreslo və avadanlıqları hər həkim otağında mövcuddur. Bu avadanlıqlar tibbi xidmət zamanı həm tibbi personala, həm də pasiyentə rahatlıq bəxş edir. Həmçinin tibbi xidmətin ən yüksək səviyyədə göstərilən üçün şərait yaradılır. Klinikanın ayrıca parkin ərazisi mövcuddur, 5 avtomobilli. Klinikanın sabit gəliri bütün xərclər çıxandan sonra 5000 manat təşkil edir. Əmlak bazarında günü-gündən artan tələbat klinikanın şəhərin mərkəzində elit binanın 1-ci mərtəbəsində yerləşməsi qoyulan sərmayənin qısa zaman ərzində artması deməkdir. Klinikada qurulan düzgün menecer fəaliyyəti isə əldə olunan gəlirin stabil və davamlı olması üçün zəmin yaradır. Sizin də elanlarınızın tanınması, yayımlanması üçün bizə müraciət edin. Azərbaycan hansı ərazisində olursanız olun, arazi.az. Təşəkkür edirik.